Tarif şurasının verdiyi qərara görə ayın 1-dən nəqliyyatda qiymətlər qalxacaq. Sizcə bu nə ilə bağlıdır və indiki zamanda belə bir dəyişikliyə ehtiyac vardır? Əslində, Tarif Şurasının açıqlamalarında göstərilən səbəblərin heç birinin real əsası yoxdur. Çünki hər iki qurumla bağlı, həm sərnişin daşıma, həm metro ilə bağlı verilən açıqlamada onların xərclərinin artdığını və bu xərclərin artdığı müqabilində qiymət haqqının aşağı olduğu göstərilir. Amma illərdir büdcə parametrlərinə baxdıqda görürük ki, hər iki qurum dövlət büdcəsindən əlavə dotasiyalar alır. Və bu il iyun ayında təsdiqlənmiş yeni büdcə layihəsində yenə həmin dotasiyalar yerindəcə qalır. Yəni, hər iki quruma dövlət dəstəyi daim olub, həm təmir işləri, həm yeni vaqonların, yeni avtobusların alınması, yeni metro stansiyalarının tikintisi, bunların hamısı dövlət büdcəsi hesabına ayrıca vəsaitlə görülür. Və belə çıxır ki, bu təbii insarçılar, həm metro, həm sərnişin daşıma, sərnişin nəqliyyat departamenti sadəcə öz işini normal qura bilmir deyə, xərclərinin artımının bir qismini vətəndaşın cibindən çıxartmağı düşünür. Yəni, elektrik enerjisinin qiyməti qalxmayıb ki, metroda maya dəyəri yüksəlsin. Çünki metronun ən çox istifadə elədiyi və maya dəyərinə ən çox təsir elədiyi elektrik enerjisidir. Sərnişin daşımada isə nə dizel yanacağının, nə də qazın, əsasən qazla və dizel yanacağı ilə işləyir avtobuslar. Onların da qiymətində bir dəyişiklik olmayıb ki, yaxın zamanlarda onların sərnişinlərin daşınmasının maya dəyəri artsın. Yəni, qiymət artımı üçün hələlik heç bir səbəb yox idi. Sadəcə hər iki qurumda idarəetmə qeyri-şəffaf olduğu üçün, xərclərin daha çox olduğu və bu xərclərin hansı istiqamətlər üzrə getdiyini ictimaiyyətə normal açıqlamadıqları üçün o xərclərin artımının bir qismini vətəndaşın cibindən çıxardırlar. Bu qiymət artımını başqa sahələrdə də gələcəkdə müşahidə edə bilər mi, yəni yaxın zamanda? Bir də sizcə niyə bu dəfə də qiymətlər gecə yarısı artırılır? Birbaşa, məsələn, metro və avtobuslarda, sərnişin daşımada qiymətlərin artması digər sahələrə birbaşa təsiri yoxdur. Yəni, birbaşa korrelasiya kimi götürmək düzgün deyil. Amma bu bir anons kimi ola bilər. Yəni, əgər indi sərnişin daşımada qiymət artımı baş verdisə, bu il ərzində digər sahələrdə də qiymət artımının olması ehtimalını artırır. Və mən düşünürəm ki, məsələn, bu ilin sonunda dizel yanacağının qiyməti ilə bağlı qərar verilə bilər. Dizel yanacağının qiymətində də artım müşahidə oluna bilər. Və bu son rəqəmlərdə də özünü büruzə verir. Məsələn, dizel yanacağı ilə 92 markalı benzinin Azərbaycanda istehsal olunduğunu nəzərə alsaq, hər iki istiqamətdə, yəni benzinin istehsalı artdıqca dizelin yanacağının istehsalı azalır. Çünki benzini satmaq, benzini istehsal etmək daha sərfəli hala gəlib 90 qəpik olduğu üçün. Təqribən 20% dizel yanacağının istehsalında azalma var. Və bu proporsiyalardan qaldırmaq üçün çox güman ki, dekabr ayında, yəni aqrar mövsümdə bitdikdən sonra, kənd təsərrüfatı işlərini bitdikdən sonra dizel yanacağının qiymətində də artım müşahidə oluna bilər. Bir də xatırlayırsınızsa, Mingəçevir hadisələrindən sonra, bütün ölkə qaranlığa qərq olduqdan sonra məmurların müxtəlif açıqlamaları var idi və müxtəlif rəqəmlər səsləndirdilər ki, elektrik sisteminin yenidən qurulması üçün, təmiri üçün növbəti dəfə 4-5 milyard manata ehtiyac var. Yəni, bu artıq bunun bir anonsu kimi də qəbul etmək olar ki, elektrik enerjisinin qiymətini qaldırmaqla bu xərclərin bir qismini vətəndaşın ödədikləri vəsait hesabına çıxartmağa çalışırlar və çalışa bilərlər daha doğrusu. Və ona görə də bu ilin sonu gələn ilin əvvəllərində kommunal xidmətlərin qiymətlərində, tariflərində də müəyyən dəyişiklik gözlənilir.